adalet olur sen qərar, açma sen perdeni, her perde de var yüz əsrar. Kimse gider hoşundan, pembeyi gafleti tek, sen yakıcan göğüşünden, ta ki esrarı nihana olasan berkudayar. Ey könül, ey könül, behrem raz eyleme bigan neleri, verme na ehline bu dolu peymaneleri. Zekrim uzat ile zülfü süfene şaneleri, Seyyida Mehdiye yalvar ki budur daneleri, eylesin meclisi şehvari kerbeyden ishar. Yer yer aman, yer yer aman, aman ah yar aman, aman aman ey can. Gözeller içre seni mahi barevi denesen, gözeller içre seni mahi barevi denesen, gözellerin gözü sen zülfü garevi denesen, gözellerin gözü sen zülfü garevi denesen, gülüzün ağlı sanamlar düşer kademlerine. Bu çeşme mestiyle gülsen işare bildinesen, bu çeşme mestiyle gülsen işare bildinesen, sen olmasan ben hiç var gemi hava köyle. Sen olmasan ben hiç var gemi hava köyle. Şikeste kalınım ayalem yetare bildinesen, şikeste könlüm ayalem de çare bildiresen. Zaman evlile meşhur sen gözelinde, zaman evlile meşhur sen gözelinde, bu sirri gizli değil aşikare bildiresen. Vallahi çok sağ olun, yine sağ olun, bir de çok sağ olun. Teşekkür ederim, ruhumuzun kılıncını kırdınız. Durğun təbimizə ilham verdiniz. Minnətdarıq Qarabağ İnstrumental Ansamblı. Respublikamız əməkdar artisti Firuz Səxavət, Əlağa Sədiyev, Xəyyam müəllim və digər musiqilərim. Hər biriniz çox sağ olun. Əziz tamaşaçılar, əziz dinləyicilərimiz, xoş gördük hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Dəyərli bir fikirlə efirimizi açmaq istəyirik. Elə bu andan etibarən Mövlana deyir ki, insanoğlunun xəmri torpaqdan yoğrulub. Yəni insan da torpaq qədər alçaq könüllü olmazsa, bu o deməkdir ki, o insan deyildi. Unutmayın ki, qurd ağacı içindən yiyər, yəni ağac dibindən quruyar. İnsan da nə edirsə bəzən özü özünə etdiyini, yaxşı deyiblər ki, heç fələk də yığışsa edə bilməz. Odur ki,
Əzizlərimiz, arzu edirik ki, bütün heyətimiz adına canınız və ruhunuz əməlinizdən həmişə yaxşı mənada su içsin ki, rahat, rəvan yaşaya biləsiniz və dünyanızda xoşluqda həmişə bərqərar ola bilsin. Və bu minvalla da proqramımızı açıq elan edirik və bu gün biz hansı mövzu ətrafında fikir mübadiləsi aparacağıq? Bəli, biz bu gün milli kinomuzdan danışacağıq. Və belə deyək, kimsə kinoya baxmağı sevir, kimsə kinonu yaratmağı sevir, kimsə onu nəzəri cəhətdən səciyyələndirməyi sevir. İndi sizə təqdim edəcəyim qonaq kino sahəsində yəni kifayət qədər xidmətləri olan bir insandır, bir ziyalıdır, 20-dən çox kitabın müəllifidir, kinoşünas, kino tədqiqatçısı, əməkdar mədəniyyətçisi Aydın Kazımzadədir qonağımız. Aydın mənim, xoş gəlmişsiniz. Salamlayırıq sizi və dəyərli musiqiçilərimizi, hər birinizi. Bu fikirlə başlayaq ki, insanın yaddaşı da, Əziz Aydın müəllim, Firuz müəllim, kino lentə bənziyir. Sadəcə olaraq bu ömür lenti daha canlı, daha sürətli və daha etibarlıdır. Mən bilirəm, indi bugün yaşadığımız həyata, günümüzə, güzaranıza necə baxaq, kameranın gözü ilə baxsaq, necə görünürük, necə idarə edirik, necə idarə olunuruq? Hər üç müstəvidən gəlin yanaşaq, buyurun. Əvvəla, bu gözəl gündə hamını salamlayıram. Əlbəttə ki, belə bir xoş məqamda söhbət kinodan gedirsə, mənim iki qat mənim üçün maraqlıdır. Çünki bu sahənin adamıyam deyə ona görə. Amma qaldı o kameranın gözündən baxanda necə görsənir? Bilirsiniz, bir var kameranın gözündən baxıb o insan özünü necə aparırsa, hələ də görsənir. Çünki kamera o necə deyərlər, cansız əşyadır. İnsan onun qarşısında necə varsa, elə də görsənir. Yəni, hər şey öz rəngində göstərir. Öz rəngində, əlbəttə ki. Burada heç bir şey aldatmaq mümkündür. Bir var ki, misal üçün, film çəkilir. Filmdə aktyorlar oynayırlar, bu ayrı məsələ. Amma bir də var ki, həyatda indi o xronika, niyə görə ki, o xronikadan başlayıb? Ona görə ki, xronikada həyat necə varsa, elə də təsvir olunub və bizi üçün də yadigar qoyub gediblər o insanlar ki, hansılar ki, o kino başlayan dövrdən o xronikadan ne cür varsa biz həyatı elə də görürük. Bugün də elədir. Bugün inşallah biz ayrılan vaxt müddətində Aydın Kazımzadədən oradan da kifayət qədər maraqlı və dəyərli söhbətlərini dinləyəcəyik. Firuz müəllim, Əlğa müəllim, sizdən nə xəbər? Bizdən çox sağ olun. Biz də salamlayıq səyirəm sizi də, Aydın müəllim də. Yəni, çox sağ olun ki, dəvət eləmişsiniz. Həqiqətən mənim ən çox sevdiyim bizim milli kinolarımız. İnan, sutqalarla baxaram, doymaram. Özdə hamısına təkrar-təkrar. Çünki o qədər gözəl çəkilib, o qədər gözəl aktyorlarımız orada, rejissorlarımız o qədər gözəl o kinoları çəkib ki, insan ona baxmaqdan doymur. Yəni, indi ha istəyirsən ki, elə bir şey olsun, alınmır, yoxdur. Niyə alınmır? Niyə biz köhnə filmlər üçün bu qədər darıxırıq? Bütün bu sualların cavabın hər kəsdə bir cürədir. Bilmirəm, amma hər halda siz də cavab verəcəksiniz. Aydın mən, davamınız varsa, buyurun, mən... Yox, yəni ona görə mən çox sevindim ki, belə bir senaridə çağırmışsınız. Mən elə kinoları bir də xatırlayacaq, Aydın mənim gözəl danışanım. İnşallah. Biz də indi o xoşumuza gələnlərdə yəqin ki, deyəcəyik. Əlbəttə, mütləq. Həm də bu mövzu ilə bağlı ola bilər sizin düşünürən məsələlər varsa da. Onu da buyurun, həm sual şəkilində, həm fikir şəkilində ötürün xarşı edirik. Ümumiyyətlə, mən bilirəm ki, siz yeniliyi sevən insansınız. Yəni, eynilik sizi, mən deyiləyəmə, çox darıxdırır, Aydın mənim. Amma ömrünüzün həyatınız, mən bilirəm, doğrudan da kino sizin həyatınızdır. Ömrünüzün də çox səsi. 50 il. Demək olar ki, axtarışlarla. 75 yaş tamam olur yanvar ayında. Onun 51, artıq 51 ildir kinodayım. Aydın mənim. Ömrünüzün çox hissəsi axtarışlardan və arxivdən keçib. Gəlin, bundan başlayaq. Nədir sizin üçün kino və üstəgəl arxiv sevgisi? Təsadüfən mən gəldim, düşdüm kinoya, çünki başqa yerlərə imkan olmadı gedməyə. Yoxsa gedəcəkdim. Mənə ştafotu yoxdur. Jurnalist istəyir kənd təsərrüfatı olsun, istəyir sənayi olsun, daxlı yoxdur. Amma gəldi, talih elə fırlatdı ki, gəldim, düşdüm kinoya və kinoda başladım işləməyə. Amma məsələ orasındadır ki, kinonun o kino studiyada yox, o bir qəzet deməzdim mən ona, bir vərəq, iki vərəq bıraxılırdı, reklam vərəqləri. Ya ora mən fotoqraf kimi qabul elədilər, hətta orada da yeri yox idi. Fotoqraf, ayda 77 manat maaşla, universiteti qutarmış adam, diplomlu. Və mən başladım orada işləməyə, reklam təbliği ilə məşğul olmağa. Və beləliklə başladı, hə? Bəli, belə buradan başladı hər şey. Sonra da ki, baxdım, gördüm ki, bu vərəqləri qəzetə döndərmək olar. Əməli başlı qəzet eləmək olar bunları. Və rəhbərliklə danışdım, mənə imkan verdilər ki, mən bunları qəzet eləyim.
Əlvər deməli 4 səhifəli qəzet oldu və sonra 16 səhifə qəzet oldu. Sonra 66-cı ildə baxdım, gördüm ki, bu azdır. Danışdım rəhbərliyi ilə, icazə verdilər. Qəzetin adı necə gedirdi, Adım Əli? Kino yenilikləri idi, sonra oldu kino. Kino yenilikləri bu reklam idi. Amma belə deyir, dama-dama görürlər, üst-üstə yığıldı və nəhayətdə siz 20-dən çox kitabın müəllifisiniz. Nəzəriyyə olmadan əlbəttə ki, kinonu öyrənmək mümkün deyil və nəzəriyyə vasitəsilə, bütün katalog vasitəsilə müəyyən qədər çox şeylərə, yəni kino sahəsində çox şeylərə vaqif olmaq olar. Ümumiyyətlə, Firuz müəllim, necə bilirsiniz, bizim milli kinomuzun yaşı nə vaxtdan başlayır? Biz bu il yaxşı qeyd eləyəcək, deyim yuxarı qeyd eləyəcək, Aydın müəllim, olmadı ki. Mən dəqiq bilmərəm, amma yaxın ki, 20-ci əsrin əvvəllərdə də olar da, elə düşünürəm. Ümumiyyətlə, bu fikir mövcud ki, 1916-cı ildən bizim kinomuzun yaşı o ildən başlayır. Amma Aydın müəllim, bu, ümumiyyətlə, axtarışları bu sualın cavabını belə verdi. Xeyr, 1818-ci ildən, Aydın müəllim. 1898. 98-ci ildən. 1898. Nəyə əsaslandınız, Aydın müəllim? Gəl Berezli qabağa gedək də, yəni ki, aydın olmaqdan ötəri. Qısa olsa da, bir araşisi. Deməli, Sovet dövründə bütün 15 respublika üçün bir tarix var idi. 27 avqust Sovet kinosu günü. Azərbaycan kinosu günü yox, Sovet kinosu günü. Yaşlı adamlar hamısı bilirlər. Bu, Lenin'in dekreti ilə bağlı idi. Rusiya üçün verdiyi dekret idi bu. Amma sonra belə oldu ki, biz başladıq ki, yəni bu, yəni, axtarış da lazım böyle, bundan ötəri. Üzdə idi. Neft milyonlar səltənətində 15-ci ildə çəkilib, 16-cı ildə ekrana bıraxılıb. 76-cı ildə... Bizim ilk filmimiz necə adlanır, Aydın müəllim? İlk filmimiz Azərbaycanda çəkilən ilk filmin adı necə adlanır? Neft və milyonlar səltənətində, bədii film. Bu 15-ci ildə çəkilib, 16-cı ildə ekrana çıxıb. Və məsələni qaldırdıq ki, bizim öz yubileyimiz olmalıdır da. Yəni, ekrana çıxmaq yubileyi 76-cı ildə. Ulu öndərimiz bu məsələni bilən kimi elə bir yubiley keçirdi ki, indiyə qədər gözümün qabağındadır o yubiley. Çox möhtəşəm bir yubiley oldu. Adamlara evi verdilər, adlar, fəxri adlar verildilər, verildi. Yəni, çox işlər görüldü ya. Amma o vaxtı o bir söz demişdi, bizim kino komitəsinin sədri vardı, Məmməd Qurbanov. Çox ayana bir kişi idi. Ona demişdi ki, əgər bizim təqiqatçılarımız, sənətşünaslarımız Berezli dərinə geçsələr, bəlkə heç bizim tariximiz heç bu da döyür. Yəni, o hiss edirdi ardınca. Yəni, bu neft ölkəsi daxı bu. Necə ola bilər ki, neft 19-cu əsrin ortalarından artıq bütün dünyanı fəth eləmişdi, amma bura gəlib milyonlarla adam gəlirdi. Aydın, amma əvvəllər o dövrlər üçün axı kamera falan yox idi. Necə çəkilirdi? Yəqin ağ örtük və bir də lampa vasitəsilə, hə? Necə? Yox. Dünya kinosuna bax yaranıb. 1895-ci ildə. 28 dekabrda. 3 il sonra bizdə yarandı. 3 il sonra da bizdə yarandı. Maraqlı faktor. Amma ondan qabaq bizdə artıq fransız filmləri göstərilirdi.